Salam, hər vaxtınız xeyir. Aktual verilişinin bugünkü buraxılışı. Efirdədir aktual verilişinin bugünkü qonağı. Döyülərək öldürülən jurnalist Rasim Əliyevin, Hüquqlarını Müdafiə Komitəsinin üzvü, Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyevdir. Mehman bəy, xoş gəlmisiniz studiyamıza. Elə biz bugün döyülərək öldürülən jurnalist Rasim Əliyevin keçirilən məhkəmə prosesləri, ümumiyyətlə aparılan iş barəsində danışacağıq. Mehman bəy, artıq məhkəmə prosesi başlayıb və elə ötən gün bir neçə məhkəmə prosesi də keçirilib. Elə ötən gün keçirilən məhkəmə prosesində bir qalmaqal yaşanıb, insident yaşanıb. Hətta məhkəmə zalına biber qazı belə atılıb insanları sakitləşdirmək üçün. İşin gedişatı necə? Sizi qane edirmi? Müdafiə Komitəsinin üzvü olaraq, buyurun. Qane eləmir və demək olar ki, əvvəldən qane eləmirdi və demək olar ki, 8-ci avqustda bu hadisə baş verdi, 9-una keçən gecəyə rəhmətə getdi Rasim. Və ayın 10-unda mən məqalə yazdım bu hadisə ilə bağlı və orada son olaraq prosesin ədalətli gedməsini mən şübhə altına qoydum. Ona baxmayaraq ki, elə ayın 10-unda prezidentin bir açıqlaması oldu, onu Əli Həsənov, onun köməkçisi Əli Həsənov səsləndirdi ki, prezident onu şəxsən, öz şəxsi nəzarətinə götürür. Bəli. Bu istintaqı. Müəyyən ümidlər verirdi bu açıqlama. Amma şübhələr də qalırdı. Çünki bu şübhələrə mən baxırdım o prizmadan ki, Azərbaycanda azad media mətbuata münasibət, söz azadlığına münasibət və bu mənada məndə müəyyən şübhələr var idi, ehtimallar var idi ki, problem ola bilir. Və hələ istintaq dövrü də bizdə narazılıq doğururdu, istintaq dövrü, istintaqın gedişi. Ümumiyyətlə, istintaqın gedişi çox uzadılmışdı, mən hesab biləm ki, və nəticəyə baxsaq ki, istintaq sonra ortağa nə qoymuşdu, hesab biləm ki, bu faktiki olaraq vaxtın süründürücüyü idi, açığını deyim, süründürmə vaxtı idi. 22 dekabrda başlayan məhkəmə iclasları da birinci gündən onu göstərdi ki, həqiqətən də hakimiyyət bu prosesin ədalətli formada, ədalətli zəmində keçirilməsində maraqlı deyil. Mən bir jurnalist kimi bunu deyirəm ki, məhkəmin demək var ki, qapalı şəkildə keçirilməsi, məhdud şəkildə keçirilməsi onu göstərir ki, hakimiyyətdə maraqlı qüvvələr var ki, hansı var ki, məhkəmənin istədiyi formada və istədiyi nəticə ilə həyata keçirmək istəyir. Amma əslində yazdırlar ki, açıq məhkəmə prosesi. Məhkəmə açıq deyil, mən özüm ora gedmişəm, heç kəsə bıraxmayıb var, yaxın adamların ancaq, jurnalistlərin xeylisi qaldı, müşahidəçilər hamısı qaldı qırağda. Və bu, mən isə bilmək ki, yenə prezident... Kimlər doldurulur zalı? O kimləri mən doldurub, mən görmürəm, mən zalda deyiləm. Mənə deyirlər, yəni oradan ki, başqa adamları yeridir bilə və s. Amma söhbət ondan gedir ki, burada olmalıdır birinci növbədə medianın nümayəndələri, jurnalist təşkilatlarının nümayəndələri, insan haqları ilə məşğul olan təşkilatlar, maraqlı olan beynəlxalq qurumlar var, hamısı olmalı idi orada. Əgər biz istəyirik ki, məhkəmə cəmiyyət üçün açıq və ədalətli keçirilməsinin bir sübutu kimi olsun. Və burada mən yenə də qeyd eləmək istəyirəm ki, burada birbaşa prezidentin sözü var ortada. Və mən Tiflisdə ATƏT-in söz azadlığı ilə bağlı konfransda keçən illəri payızda çıxış eləyəndə mən bunu dedim. Dedim ki, prezident bu açıqlama ilə bütün məsuliyyəti öz boyuna götürür. Artıq məhkəmənin gedişi, nəticələri istintaqdan başlayaraq hamısı bağlanacaq onun adına. Bu, real vəziyyət. Mən bilmirəm, ona nəsə deyirlər, hesabat verirlər. Mən bilmirəm, ona nə deyirlər. Amma fakt odur ki, budur. Yəni, bu bağlanacaq birbaşa prezident İlham Əliyevin adına nəticələr. Maraqlı məsələ budur ki, prezident İlham Əliyev bu məsələni, yəni jurnalist Rasim Əliyev öldükdən sonra bu məsələni öz nəzarətini götürməsindən dərhal sonra həmin insanlar həbs olundu, onu döyənlər həbs olundu. Hətta yəni adı çəkilən futbolçunu da belə həbs etdilər, hansı ki o prosesdə iştirak etmirdi, kənardaydı ya, bunun olub-olmasında yəni istintaq müəyyənləşdirməliyik ki, o sifarişi verib ya verməyib. O nəzarəti götürdü və dərhal onlar həbs olundular. Amma bundan sonrakı proseslərdə biz sizin dediyiniz kimi, sizin dediklərinizdən belə çıxır ki, bir qədər, belə deyək, sapmalar görürük bu məsələdə. Niyə belədir ki, Mehman Əliyev?
Bilirsinizmi, mən istərdim biraz önə gedək. Vəfatdan qabaq vəziyyət, yəni problem hardan başladı qaynağında. Yəni söhbət gedir Apollonla Qəbələnin Bəli. Futbol maçından və orada Cavid Hüseynovun layığı formada özünü aparmaması, qarşı tərəfi təhqir eləmək, dövləti təhqir eləmək, qonaqları təhqir eləmək və onun dalıyca demək olar ki, polislə Qəbələnin demək, fanatları arasında olan toqquşma, ondan sonra Qəbələ klubun çağırışı ki, biz geri çəkilməyəcəyik, tribunalara çağırırıq və s. Və bu onu göstərdi ki, əmən o klubda, əmən onun demək var ki, onun sahiblərində və rəhbərliyində qeyri-sağlam bir durum var Hı-hı. ətrafında. Yəni, bu elə-belə deyil. Bu hadisə bəlkə də sabah başqa bir formada ardısa çıxacaqdı üzə. Yəni, bu olmalı idi. Sanki bu onun təəssüflər olsun ki, belə oldu. Amma bu, buna gətirmək, bu belə deyək ki, zəncibari qanlı bir proses idi. Və mən hesab edirəm ki, problem daha çox dərindir burada. Problem daha çox dərindir. Və demək olar ki, o gətirib çıxartdı əmən o vəziyyətə ki, Bizansı ki, vəziyyətə biz gördük, yəni Rasimin ölümü. Və bax, burada deməli, mən yenə qeyd eləmək istəyirəm ki, Daxili İşlər Nazirinin bəyanatı da oldu bundan bağlı və qarşılığı oldu və biz bilirik Qəbələ klubunun arxasında kimlər durur. Yəni, burada hətta hakimiyyət daxili bir toqquşmanı da biz gördük ki, problemlər oldu, yəni, hiss olundu. Və bilirsinizmi, bu baş verəndən sonra, əlbəttə ki, mən yenə də qeyd eləmək istəyirəm ki, klubun davranışı, onun arxasında onu himayə eləyən şəxslərin müdafiə olması, yəni, sanki istəyirlər Cavid Hüseynovun özünü bu vəziyyətdən çıxartmaq, müdafiə eləmək. Mən istəyirəm ki, bu çox belə deyək ki, mənəvi nöqtənizərdən düzgün deyildi bu belə hərəkət. Və artıq bir ölüm vardı ortada, bu realdir. Əgər rəhmətə gedməsəydi, ölməsəydi, məsələn, Rasim, əlbəttə ki, heç ona bəlkə fikir də verməzdilər, başqa cür səbkə gedə bilərdi. Ancaq var idi, burada ictimaiyyəti qınağı oldu, xarici dövlətlər və ictimai beynəlxalq təşkilatlardan qınağı oldu tərəfindən və ona görə də bu təcili sürətdə bu bəyanat verildi ki, şəxsi nəzarətə götürülür və ona görə də qərara verdilər ki, həbs eləmək, çünki belə deyək ki, cəmiyyətdə və beynəlxalq cəmiyyətdə ciddi bir qəzab var idi. Bax, bu, buradan qaynaqlanır. Mən bir qədər tamaşaçılarımıza xatırlatma edim. Deməli, Qəbələ-Apollon oyununu Mehman bəy xatırlatdı. Həmin oyundan dərhal sonra Yunanistanlı bir jurnalistin Cavid Hüseynova verdiyi sual böyük səsküy yaratmışdı. Orada həmin jurnalist, Yunanistanlı jurnalist, Türkiyə barəsində futbolçudan soruşmuşdu və o əl hərəkətləri ilə ona bir cavab vermişdi ki, bu bir qədər sosial şəbəkələrdə və mediada belə deyək, çox tərbiyəsiz bir jest kimi qələmə verilirdi və bundan sonra jurnalist Rasim Əliyev belə bir futbolçunun bizi dünyada təmsil etməsindənsə etməməsi yaxşıdır, təxminən belə bir status paylaşmışdı. Əslində, bütün bunlardan baş verənlərdən sonra Cavid Hüseynovla Rasim Əliyevin bildiyimə görə Facebook yazışması və yaxud da telefon zəng tanışıqları olmuşdu və orada jurnalist, Cavid Hüseynov jurnalistə, yəni Rasim Əliyevə izah etmişdi ki, o əhl hərəkətləri ilə heç də hansı bir tərbiyəsiz jest demək deyil, Türkiyə ilə Azərbaycanın bir qardaş olduğunu, yəni bir yumruq kimi bir yerdə olduğunu söyləmək istəyir və bundan sonra Rasim Əliyev də belə bir, bununla bağlı bir status da yenidən yazmışdı ki, biz anlaşılmazlığı aradan qaldırdıq öz aramızda və Cavid Hüseynovun əl hərəkətləri o qədər də yəni, tərbiyəsiz qəbul olunması səhv anlaşılıb. Amma bütün bunlardan sonra onun qohumları və digər belə deyək, klublarda və yaxud keçmişi futbolla bağlı olan, onun çox yaxın əhatəsində olan insanlar Rasim Əliyevə zəng vururlar, onu narahat etməyə başlayırlar, ona təziklər etməyə başlayırlar və daha sonra onu görüşə çağırırlar və sakitcənə söhbət etmək adı ilə sadəcə söhbət edəcək deməklə onu öz evindən çıxararaq, yəni görüşə gətirirlər və dərhal da
görüşən kimi həmin video kadrlar artıq sosial şəbəkələrdə var. Həmin belə deyək izləmə kameralarında çəkilmiş video kadrlar dərhal Rasim Əliyevi təpikləməyə başlayırlar. Yəni 4-5 nəfər və bundan sonra Rasim Əliyev xəstəxanaya köçürülür, xəstəxanaya gedir və xəstəxanada həmin gecə bilinməyən səbəblərdən, çünki ondan əvvəl Rasim Əliyev müsahibə verirdi, vəziyyəti o qədər də ağır deyildi, bilinməyən səbəblərdən gecə saatlarında dünyasını dəyişir. Məsələ bu idi. Siz belə deyək, Apollon və ondan Qəbələ Apollon oyununda baş verənlər və o oyundan əvvəl baş verənlər barəsində danışdınız. Mən belə bir versiya var. Jurnalistlər arasında, ümumiyyətlə cəmiyyət arasında belə bir versiya səslənir ki, Rasim Əliyev ümumiyyətlə klanlar arası müharibənin qurbanı oldu. Çünki siz dediniz, polislərin o oyunlardan birində Qəbələnin belə deyək azarkeşlərinə hücum etməsi və bütün proseslər də bundan sonra başlayır və Rasim Əliyevin də həbsxanaya düşməsi və bunun Rasim Əliyevin öldürülməsi sanki başqa bir belə deyək klubu gözdən salmaq məqsədi daşıdığını deyənlər vardı. Yəni bu, belə bir fikirlər də var. Yox, mən deməzdim ki, bunun arxasında məhz bu durur. Çünki yenə də qeyd eləmək istəyirəm ki, bu artıq klubda olan qeyri-normal, qeyri-sağlam əhval-ruhiyyədir. Məsələn, deyək ki, klubun rəhbərliyi əvvəlcədən bəyanatlar verdilər ki, biz özümüzü təqsir saymırıq bu məsələdə, biz heç kəsdən üzr istəmək fikrimiz yoxdur. Klubun rəhbərliyi Rasim Əliyevin ailəsi ilə görüşməyib, ondan heç bir üzrxahlıq bildirməyiblər. Bu barədə heç bir danışıqlar getməyib. Ümumiyyətlə demək var ki, bu ailə ilə demək ki, təmasda heç kəs olmayıb. Və bilirsinizmi, bizdə çox ciddi, mən hesab edirəm ki, mənəvi pozuntu baş verib cəmiyyətdə. Bəli. Və bu məhkəmə prosesləri bunu göstərir. Siz dediniz ki, dünənki qalma-qal məhkəmədə. Bəli, bəli. Bax, fikir verin. Deməli, günahkar olan tərəf bütün günahları yıxmaq istəyir həkimlərin üstünə. Yəni, biz onu belə döymüşük ki, o ölməməli idi. O ölübsə, bu deməli həkimlərin günahıdır, bizim deyil. Siz, yəni bir növ öz günahlarını boyunlarından atmaq istəyirdiniz. Əgər siz döyməsəydiniz, onlar həkim, özümü, o da həkimə yəni, düşünəcəkdir. Birincisi, əmən o uşaqlar, onların valideynləri, öz uşaqlarını bu vəziyyətdən çıxartmaq üçün. Görün, nə qədər cəmfaşanlıq eləyirlər ki, bunları nəyin bahasına olur çıxartmaq, həkimlərin üstünə yıxmaq, rəsmin üstünə yıxmaq, başqalarının üstünə yıxmaq. Yəni, onlar özlərin günahçı saymırlar. Bu ciddi problemdir. Cəmiyyətdə gedən proseslərdir və bu, bax, beləncə, mənəviyyət pozulub gedib. Bu, məhkəmə bu prosesi göstərir. Bu davam, mən dedim, o başlayan oradan problemlər, bu davam eləyir, gəlir. Amma maraqlı bir məsələ var. Yəni, həkimlər bu məsələdən, belə deyək, sakitcənə sıçradılar, bir kənara çıxdılar. Yəni, sudan quru çıxdılar. Amma əslində, bizdə, jurnalistlərdə və elə yəqin ki, sizdə də bir şübhə var ki, Rasim Əliyev yəni vəziyyəti o qədər də pis olmayıb, niyə birdən-birə dünyasını dəyişsin ki? Yəni niyə biz bu xəbəri birdən-birə almalıyıq ki? Həkimlərin əslində günahının olub-olmamasını bizə sübut etsinlər. Amma onları belə deyək, sudan quru çıxmış kimi vəziyyətdədirlər. Siz tərəfdarısınızmı? Həmin o döyən futbolçularla yanaşı həkimlər də məsuliyyətə cəlb olunsunlar. İş ondadır ki, məhkəmə prosesində demək olar ki, rəhmətli Rasimin vəkilləri bəli. Təklif də verib, tələb də eləyiblər ki, həkimlər mütləq iştirak eləməlidir, dindirilməlidir. Ümumiyyətlə, bununla bağlı ciddi araşdırma getməlidir. Məhkəmə demək olar ki, ona getmir. Bu problemdir artıq. Mən bir vətəndaş kimi, jurnalist kimi deyirəm ki, məndə çox ciddi şübhələr oyanır. Bu bir. İkincisi, qaydaq 8 avqust hadisələrə və onun xəstəxanaya gəlməyi və oradakı durum. Onun gəlini deyir ki, mən saat 1-ə yaxın, axşam 1-ə yaxın biz tərk elədik xəstəxananı. Həkimlər isə deyirlər ki, bunu saat deyir? Gəlin, nişanlısı. Deməli, həkimlər isə deyirlər ki, bir balaca söyləyiş, Rasim Əliyev ailə həyatı qurmamışdı, nişanlanmağa da yeni hazırlaşırdı. Yəni, hələ rəsmi olaraq nə nişanlı, nə də belə deyək, ailəsi sayılmırdı onun. Söhbət Güllər xanımdan gedirsə. Deməli, həkimlər isə deyirlər, saat 20-də onlar əməliyyata başlamışdılar. Əslində isə biz deməli, təqiqat aparmışıq və
başqa həkimləri dindirmişik. Onlara əmən ekspertizanın rəyin vermişik. Səhiyyə Naziri tərəfindən təqdim olunmuş. Və demək o, əksəriyyəti şübhə altına alıb. Ki, vaxtında olunmayıb yardım, düzgün hərəkətlər olunmayıb və s. Yəni, demək olar ki, nöqsanlar göstərilir, problemlər var. Və əslində, maraqlı bir şey deyirlər ki, məsələn, orada dalağın zədələnməsidir, mədə altı bəzdir, ya onun quyruğu deyirlər, belə bir termin var, onun zədələnməsidir, yəni daxili qan axma və nəzərə almaq lazımdır ki, əvvəlcədən uzi göstərmişdir ki, yəni rengen göstərmişdir ki, onda qarbırğalarda sınıq vardır. Yəni qarbırğalar sınıqsa, deməli, haradasa ağciyəri, başqa orqanları zədələyə bilərdi. Yəni o problem var artıq, daxili problem. Bir də ki, ekspertizanın özünün rəyində göstərilir ki, onu xəstəxanadan buraxmadılar, çünki bədənində çox saylı, demək olar ki, yaralar var idi. Ona görə də ehtiyat elədilər. Amma həkimlərdən biri deyir, yəni bizim soruda iştirak eləyən, o deyir ki, müasir dövrdə deyir, daxili qanaxmadan, dalağın zədələnməsindən və yəni insanlar adətən ölmürlər indiki dövrdə. Sonra hətta bunu əvvəlcədən yəqin ki, müəyyən etmək olardı. Bəs deyirəm də, bəli, yəni vaxtında keçirilsə idi, o ümumiyyətlə, reanimasiya otağında olmalı idi. Onu yerləşdirmişlər adi palataya. O ciddi şəkildə, mən istəyirəm, çox ciddi şəkildə müayənə olunmalı idi. Tomografiya və s. bütün müasir avadanlıqlardan keçməli idi. Və mən yenə deyirəm ki, gecikdilər, yaxşı oldu. Bax, orada da artıq məsələlər var ki, artıq var ki, göstərilir ki, düzgün hərəkət olub. Anesteziya ilə də bağlı məsələ var. Sonra süni hava verilirdi. Yaxşı, süni hava verilən vaxtda nətər ola bilər ki, nəfəsi kəsildi və s. Yəni, bax, bilirsinizmi, belə şeylər var. Yəni, həkimlərin əksəriyyəti, hamısı burada, bəli, məsuliyyət haqqında dedilər ki, məsuliyyətsiz olub bu yardım. Mən verilişi hazırlaşarkən, Mehman bəy, Rasim Əliyevin hüquqlarının müdafiə komitəsinin sədri Gülər xanımla bir balaca söhbət apardım sosial şəbəkə üzərindən. Gülər xanım mənə dedi ki, onun ümumiyyətlə əməliyyat olunması belə yəni bizdə böyük şübhə doğurur. Çox güman ki, onu heç bir əməliyyat etməyiblər. Yəni, çünki yəni, o bunu belə əsaslandırırsın dediyiniz kimi, çünki gecə saatlarına qədər onun yanında başqa adamlar olub və həkimlərin istintaqa verdiyi belə deyək, ifadələrdə saatlar çox fərqli göstərilib, onun əməliyyata qaldırıldığı saatlar. Belə çıxır ki, Rasim Əliyev yəni, bilməyərəkdən yəni, məsuliyyətsizliyin qurbanı olub. Yəni, heç kim onu yoxlamayıb. Bəli, yəni burada bunlar bildirilir, deyilir. Mən gəndirəm ki, ifadələr var, ziddiyyətlər var, müstəqil ekspertlərin fikirləri var. Amma hamısından yaxşı olardı ki, mən nəyə gəlirəm, deyirəm ki, birbaşa bununla bağlı, bu epizodla da bağlı, müstəqil bir həkimlər qrupu yaradılmalı idi ki, hansı var ki, ekspertizlə keçirməlisiniz. Çünki Səhiyyə Nazirliyi burada maraqlı tərəfdir. Maraqlı tərəfdir, yəni başa düşürəm. Ancaq burada olmalıdır başqa ekspertlər. Mən yenə deyirəm ki, məsələ nədən ibarətdir? Biz istəyirik ki, həqiqəti bilək. Həqiqət hər şeydən üstündür, bilirsinizmi burada? Hamı özünü istəyir xilas eləmək, özünü çəkmək qırağa, kimlərsə buna kömək eləyir və s. Bu qeyri-normaldır. Buna bütün cəmiyyət baxır, bu normal bir şey deyil. Bu normal dövlətin davranışları deyil. Belə vəziyyətdə hər şey şəffaf olmalıdır. Çox aydın görünməlidir. Hər kəsin məsuliyyəti haradadır? Kim hansı səhifə yol verir? Kimin nə günahı var? Bunlar hamısı konkret görünməlidir. Burada komissiya olmalıdır. İstintaqın gedişi ilə bağlı iradlar kifayət qədər var idi. Məhkəmənin gedişindən iradlar var. Ona görə də hələ gec deyil. Bununla xüsus olaraq, mən hesab edirəm ki, qarşılığı bir qrup işləməlidir, komissiya olmalıdır. Birinci növbədə mən hesab edirəm ki, şəffaflıq təmin elə olmalıdır burada. Əsasında məhkəmə prosesinin özündə hələ gec deyil. Bu olmalıdır. Əgər mən hesab edirəm ki, Prezident əgər istəyirsə, həqiqətən də həqiqət bərqərar olsun burada, yəni bu prosesdə. Onda bu olmalıdır. Yox, istəmirlərsə, o başqa məsələdir artıq. Rasim Əliyevin ölümünü siyasi məsələ hesab edirsinizmi? Prezidentin bəyanatı ki, mən şəxsən götürürəm nəzarətə, demək ki, o siyasi bəyanatdır. O siyasi əhəmiyyət kəsb eləyir artıq.
Və yenə də gəlirik o məsələyə ki, burada bu prosesin nəticələri göstərir ki, bu siyasidir ya siyasi deyil, xuliqanlıqdır ya siyasidir. Ona görə də əgər qalmaqal deməli məhkəmə prosesi qapalı şəkildə keçirilirsə, əgər bu formada biz görürük ki, nöqsanları görürük prosesdə, o deməkdir ki, artıq siyasi xarakter daşımağa başlayır, daha çox siyasidir. Nəinki belə deyək, sadə məhkəmə bir prosesi. Biz bu təcrübəni bir dəfə də yaşamışıq. Mehman bəy, siz də xatırlayırsınız yəqin ki, publisist, yazar, jurnalist Rafiq Tağı da eyni oxşar belə deyək, vəziyyətdə dünyasını dəyişib. O da evinə gedərkən bıçaqlandı, xəstəxanaya yerləşdirildi. Elə məhz həmin Rasim Əliyevin olduğu xəstəxanaya yerləşdirilmişdi Rafiq Tağı da. Öz də orada işləyir. Öz də orada çalışırdı, bəli. Ürək həkimi idi, kardioloq idi. Rafiq Tağı ondan bir neçə gün sonra, hətta vəziyyəti yaxşı idi, hətta müsahibələr verirdi, hətta istənilən jurnalist onun yanına gelib, girib rahat çıxa bilirdi, istədiyi an danışa bilirdi, deyib gülürdü Rafiq Tağı və birdən-birə qəfildən onun da ölüm xəbəri gəldi və bu məsələ də belə deyək, araşdırılmadan qapadıldı deyə bilərik də bu məsələyə. Niyə belə deyək, bunlar qapadılır ki? Siz nəzərə tutursunuz Rafiqin, aydın. İş ondadır ki, Rafiq Tağının işi ilə bağlı bizdə jurnalist təhqiqat qrupu yaradılmışdı və işləyirdi o zaman. Bəli. Və biz belə nəticəyə gəldik ki, orada daha çox İran, yəni İslamçı qrupu var, hansısa bir izi. Biz o qənaətə gəldik ki, orada o iz yoxdur. Orada tamam başqa bir məsələdir, maraq var. Və ikinci məsələ, mən Rafiq Tağının yanında oğlum ölümündən bir neçə saat qabaq. Xəstəxanada. Birincisi, mən çox təəccübləndim ki, onun qapısında heç bir mühafizə yox idi. Qardaşı orada idi. Bəli. Mən Tağı da uzanmışdı, adi palatada. Mən təəccübləndim ki, niyə reanimasiyada deyil. Onun danışığı belə ağır danışırdı, danışırdı. Quşunda idi, danışırdı. Bir neçə uşaq zərbəsi almışdı və vəziyyəti yaxşı deyil. Dedilər ki, artıq indi buradayıq. Bəs deyirəm ki, nə kömdür, iynə vurulur, nə bilir. Mən təəccüblü idi ki, belə, düzdür, fikirləşdim, bəlkə də vəziyyəti o qədər yaxşıdır ki, onu keçiriblər palataya. Bəli. Amma sonra baxdım, hətta qardaşına dedim ki, əgər burada da belə müalicə eləmirlərsə, mən hesab edirəm ki, təcili buradan çıxarmaq lazımdır evə. Ki, ev şəraitində olsun, burada mənasız da qalmaq. Mən bunu demişəm orada. Və bir neçə saatdan sonra o rəhmətə getdi. Yəni, bu orada onu göstərir ki, ciddi şəkildə həkimlərin məsuliyyətsizliyi vardı. Orada da təqiqat göstərmişdi ki, ziddiyyətlər vardı, bəyanatlar verilirdi həkimlər tərəfdən. Özü də eyni xəstəxanada demək olar ki, həkimlərin verdiyi ifadələr, bəyanatlar bununla bağlı vaxt, demək olar ki, vaxt fərqi ilə biraz bir neçə saat vardı. Yəni, əməliyyatdan qabaq və əməliyyatdan sonra. Yəni, fərqlər var idi orada, ziddiyyətlər var idi. Və fakt odur ki, o məsuliyyətsiz nəticəsində o dünyasını dəyişdi. O, orada adi palatada olmamaydı. Rasim də adi palatada yatırdı və mən hesabım ki, kifayət qədər nəzarət olmadı və diqqət olmadı orada. Ona görə də bu baş verdi. Yəni, vaxtında əlbəttə ki, hər şey görülsəydi, bu olmazdı. Yəni, mümkün deyildi bu. Beynəlxalq qurumların Rasim Əliyevin ölümündən sonra bu məsələnin diqqətə alması, ümumiyyətlə, marağı necədir onun məhkəmə proseslərinə? Maraqlanırlar mı? O maraqlanır, izləyir və mən əvvəlcədən dedim də, artıq, bilirsiniz ki, məhkəməyə nəzarət edən adamlar artıq bilirlər ki, kimlər gəlib. Mən hesab edirəm ki, qırağdan baxırlar, çəkirlər, konkret deyirlər ki, kimi bıraxın, kimi bıraxmayın. Artıq o müşahidəçilər ki, var, hansı var ki, hesabatlar hazırlığı var məhkəmə prosesindən, onların zala daxil olmasının qabağına alınırdı. Bu fakt. Ona görə deyirəm ki, burada artıq çox ciddi şübhələr var ki, məhkəmənin ədaləti keçirilməsi üçün. Hər cür deməli, maneçilər törlədilir ki, məhkəmə istədiyi səpkidə və istiqamətdə geçsin. Bu, real durumdur bugün. Beynəlxalq qurumlar bununla bağlı nə deyirlər? Yəni ki, görüşürsünüz onlarla, danışırsınız. Yox, mən demirəm ki, mən hər gün görüşürəm. Ancaq demək var ki, beynəlxalq qurumların təşkilatların hamısının əlbəttə ki, nəzarətində də bu məsələ. Onlar kifayət qədər izləyirlər, baxırlar və hesab edirəm ki, əgər bu proses belə getsə, hesab edirəm ki, rəy kifayət qədər mənfi olacaq.
Səhv etmirəmsə elə bu yaxınlarda beynəlxalq qurumlara, təşkilatlara bununla bağlı müraciət etmişsiniz və eyni zamanda Prezident İlham Əliyevə də bir müraciət göndərmişsiniz. Nələri nəzərdə tutmuşdu sənin müraciətdə, Mehman? Müraciətdə əsas məsələ, mən yenə də qeyd eləmək istəyirəm ki, biz istəyirik ki, şəffaf olsun, ədalətli proses geçsin. Şübhələri bildirdik, pozuntuvarı proses vaxtında gedən proses, pozuntuvarı biz bildirdik, həkimlərlə bağlı problemi biz bildirdik. Ona görə də əsas bizim qırmızı xətti, ana xətti bu müraciətdə ədalətli, şəffaf, açıq məhkəmənin keçirilməsidir. Başqa bir şey istəmirik. Kimlər maraqlı deyil belə bir məhkəmənin keçirilməsində? Maraqlı deyir, hakimiyyət maraqlı deyil. Nəyə görə? Bax, bunu izahını insan bəzə məntiqi ilə fikirləşəndə tapa bilmir. Mən hesab edirəm ki, bu belə deyək də, Rasim Əliyev kimdir? Rasim Əliyev vaxtı ilə Rusiyada çalışan bir şəxsə. Reportörlərin azadlığı və təhlükəsliyi institutunun əməkdaşı idi. Orada çalışan bir adam olub. Müstəqil jurnalistikasının nümayəndəsi. Bəli. Burada isə, belə deyək də, hakimiyyətə hansısa bir oliqarxlarına, qovuna yaxın olan, futbol klubun, nə bilim, tor vardı, onun yaxınları və s. durub, yəni bizimkilər, sizinkilər və bizimkilər, təxminən belə də münasibət. Mən isə biləyim ki, budur burada, ki biz özümüzkiləri heç vaxt vermərik. Yəni, mövqey var burada. Bax, bu siyasi mövqey də burada istə olmağa başlayıb. Məsələn, baxın, Mətbuat Şurası, Mətbuat Şurası məhkəmələrdə iştirak edirmi? Yox. Mətbuat Şurası bununla bağlı hansısa bir izləmə, hansısa bir reaksiya verirmi? Qətiyyən. Bəs biz bilirik ki, Mətbuat Şurası birbaşa administrasiyanın nəzarətindədir də. Düz deyək. Deməli, əgər onlar bunu özlərin belə aparı olarsa, deməli, oradan tapşırıq gəlir ki, qardaş, siyasi kurs budur, ona görə də bax, beləncə hərəkət eləyin. Amma bunun açılması, bunun ədalətli, şəffaf keçirilməsi ilə Azərbaycan misal üçün öz imicini bir qədər yüksəldə bilər və sübut ortaya qoya bilər ki, bax, mənim ölkəmdə jurnalist öldürülmüşdü və onun biz ədalətli, şəffaf məhkəməsini apardıq. Yəni, bunda məsuliyyət daşıyanların hamısı cəzalandırıldı və onun qanı yerdə qalmadı. İş ondadır ki, Azərbaycan hakimiyyəti Azərbaycan imicinə heç vaxt ciddi şəkildə yanaşmayıb. O üçün Azərbaycanın imici heç nədir? Əslində belə baxsaq, nə qədər bizdə siyasi məhbuslar var, bununla bağlı demək var ki, tənqidlər çoxdur, məsələn. Hər bir döyülən, tutulan, öldürülənlə bağlı bəyanatlar gəlir. Cürbəcür istiqamətdə korrupsiyadır, nə bilim, sosial durumdur, sonuncu bax, bu böhrandır və s. Nə istəyirsiniz var? O qədər onları maraqlandırmır. Deyirlər Azərbaycanın imici və s. imici saxlamaq üçün, yaradmaq üçün, qorumaq üçün sən gələk kifayət qədər dəyərlərə hörmət eləməlisən, dəyərləri qiymətləndirməlisən, insanın həyatını qiymətləndirmək lazımdır, insanların azadlığına hörmət eləmək, haqlarına hörmət eləmək lazımdır. Bunlarla birinci növbədə imic formalaşdırmışsa, sən hansı ölkədə yaşayırsan, sən avtoritar, vəhşi bir ölkədə ya da ki, demokratik, şəffaf və azad bir ölkədə yaşayırsan, sən hansı ölkənin vətəndaşısan və s. Hansı durum var bir ölkədə? Bundan söhbət gedir. O göndəmələrlə, nə bilimlərlə ölçülmür. Bizim bir dənə neftimiz vardı, o da getdi. Hansı imic qalıb indi? Biz hansı vəziyyətə gəlib düşmüşük? Əgər o maraqlandırsaydı hakimiyyəti, biz beləncə vəziyyətə gəlib düşə bilərdikmi? Amma bu bir növ həm də hakimiyyət üçün bu ifadə uğurlu ifadə deyil, amma bir şansdır ki, Rasim Əliyevin ölümünü araşdırmaqla bir qədər heç olmasa ədalətli mövqe ortaya qoysun. Çünki Rasim Əliyev düzdür, yazdıqlarına görə döyülərək öldürüldü, amma yəni, siyasi bir məsələdən yazmamışdı və yaxud da ki, həmin o məsələdə hakimiyyəti tənqid etməmişdi və yaxud da ki, onun ümumiyyətlə yazılarında o qədər də belə deyək, ümumiyyətlə video jurnalistiki ilə məşğul idi, yəni onun daha çox yazmırdı, o daha çox çəkdikləri ilə, çəkdiklərini ortaya qoyurdu, çəkdiklərini göstərirdi. Yəni onun elə bir siyasi mövqeyi olan bir adam deyildi. Asıradan, misalınız, Rafiq Tağı misalını biz çəkdik, Rafiq Tağı bilirdik ki, Azərbaycanda təhdid olunur və ondan əvvəldə həbs olunmuşdu, çünki o bir qədər yəni, dindarların qəzəbinə tuş gəlmişdi. Elmar Hüseynov təcrübəsi var. Elmar Hüseynov bilirdi ki, çox kəskin yazılarına görə hədəfdədir. Amma Rasim Əliyev hədəfdə olmamalı idi.
Yəni o yəqin ki, nə demək istədiyimi çox düzgün anlayırsınız. Bax bu məsələdə heç olmasa bir sosial məsələdə yazdığına görə döyülərək öldürülən jurnalistin məsələsini açsınlar, qoysunlar ortalığa. Bunu niyə etməkdən çəkinsinlər ki? Bilirsinizmi, bizdə Azərbaycanda biz yəni o qədər artıq bizdə məhdudlaşdırılıb, demək var ki, insan haqları, söz azadlığı və s. ki, bizdə azad sözü demək, azad fikir sözləmək, bu artıq bir siyasi məsələyə çevrilib. Yəni, hər şey nəzarətdədir və sən bunu deyə bilməzsən, sən belə danışa bilməzsən, sən belə danışmalısan. Axı, bizdə bir gün söz azadlığına baxanda, ümumiyyətlə, mediaya baxanda, hətta sosial şəbəkələri istəyirlər belə istiqamətləndirmək, hər şeydə istəyirlər idarə eləsinlər ki, bunu demək lazımdır belə, bunu demək lazımdır belə, bu haqqında bunu söyləmək, bunu demək və s. Yəni, informasiya bütün axınların idarə eləməyə çalışır hakimiyyət. Bu, real durumdur. Və ona görə də hər hansı bir şəxs öz fikrini söyləyəndə, azad danışanda və s. bu artıq siyasi oponentə çevrilir olar üçün. Və həqiqətən də belədir. Mən deməli, müxalifdir. Sadəcə olaraq azad bir fikir söyləyən, Rasim kimi adam. Fərqli düşüncəli insan. Ona görə ona baxı var siyasi oponent kimi. Sən fərqli düşüncə, sən nə danışsan, sən deyməməliydin, sən deyə bilməzdin, sən kimsən? Təxmini belədir münasibət. Və ona görə də bizdə ifadə azadlığı artıq ciddi bir siyasi problemə çevrilib. Bu, real durumdur da Azərbaycanda. Bunu biz bilmirik, bütün göstəricilər var. Mən heç suvarı demirəm, indi o ölkədə yaşayırıq, biz bilirik vəziyyətdə nədir. Əslində budur. Aydındır, təşəkkürümü bildirəm, İhmanlarım. Studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün qonağımız döyülərək öldürülən jurnalist Rasim Əliyevin Hüquqlarının Müdafiə Komitəsinin üzvü Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyev idi. Növbəti görüşlərə dək.